Abi. Bak uşaqlığımı yadıma saldım. Qatar gedir ha. Mən dedim sən bir də dünyaya gəlmişsən. Yeni ilə, yeni evlə başlayırsan. Adam baxır, ruhu dincəlir. Bax qardaş, gəl sən bu evə köçürsən, 80% əşyalı belə bir yol kağızımızla yenilik qeyd edirsən bu evdə. 7 sotda 4 otaq, Zabrat Maçdağa yolu, magistral yolla 150-200 metr məsafədə, elitli məhəllədə qapıya qədər asfalt. Evimiz 7 sotdadır, yay mətbəxi də belə var. Bir dənə evin çatışmayan şeyi həyətdə göstərəcəm, basenidir qardaş. Bir dənə basen bütün avlayır. Baxın, bura xanımların sevimlisi mətbəximiz. Xaladenitdir, xırda-xuruş elektronika zat, bir də bir otağın yataq dəsti, belə şeylər götürüləcək. Qalan hər bir şey qalacaq. 3 yataq. Burada aləzlər var deyə İbarətdir. Hə, bir otaq uşaq otağını göstərməyə ailə var. Bura bir ailə otağımızdır. Ora hamam sanuzilimiz, duş kabinəsi, keyfiyyətli materiallardan istifadə olunub, tam şəxsiyyət tikilidir, yaşayışlıdır. Özünüz görəsiniz, inşallah başı çıxan ustalarda bilir. Bax, 2 metr ən azından eyni var koridorun. Gəl bir dənə həyətini təqdim eləyək. Sən evdən çıxdığın andan ibarət Çıxmır, gəl bir dənə. ayağın palçığa dəymir. Evdən çıxırsan birbaşa. Pramoyda asfaltın üstündə qalır. Bir dənə yay mətbəxini göstər. İstəyirsən bura bir dənə jalüz qapı və yaxud da darvazını motor qoysan, pultla açdın, girdin içəri. Yay mətbəxini göstər bir dənə zəhmət olursa. Ayrı-ayrılıqda hamam sanuzilimiz 10 bir dənə göstər, şifayə olar. Evi qabaqdan göstərim. Evin çöl görünüşüdür. Və həmin delinir basen üçün ağlayır. O hissə. Orada çöl üçün hamam sanuzelimizdir. Evimizin qiyməti əsas məsələ. Evimiz 148 mindən yenib 142 minə əlim yandı da. Real alıcı gəlsə bu dəqiqə 142-dən bir dənə də gözəl indirim eləyərəm. Buyurun gəlin bu gözəl evimizə sahib olun. Sağ olun, var olun.